Kanalımıza hoş gəlmişsiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Rusiya Ukraynanın Dnepropetrovsk vilayətinə puallarla zərbələr endirib, nəticədə mülki infrastruktura ziyan dəyib. Telegraf.com xəbər verir ki, bu barədə Dnepropetrovsk vilayətinin hərbi administrasiyasının rəhbəri Sergey Lısak məlumat verib. Onun sözlərinə görə vilayətdə gecə sakit keçsə də səhər rusların hücumu ilə başlayıb. Ukrayna aviasiyasının vasitələri bölgədə İran istehsalı 6 puanını məhv edib. Odessa vilayəti də İran puanları Şahid ilə hədəfə alınıb. Bu istiqamətdə 17-yə Şahid məhv edilib. Hücum nəticəsində Odessa limanına ziyan dəyib. Ümumilikdə Ukraynaya atılan 32 puandan 23-ünün məhv edildiyi açıqlanıb.